بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا محمد وعلى أهل بيته الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين اللهم كل بليك المحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا اللهم بلغه منا تحية وسلاما وزدنا بذلك يا رب إكراما قلمس müminlerin Kur'an-ı Kerim'e karşı vazifeleri hakkındaydı. Vazifelerden birisi arz etti ki Kur'an-ı Kerim okunurken, <laughs> Kur'an-ı Kerim'i tilavet ederken gözetmemiz gereken adab konusunu işliyordu. Arz ettik ki Kur'an-ı Kerim'i tilavet etmenin, okumanın bir takım adabı var. Bu adaptan <laughs> 6 tanesine işaret ettik. Kısaca şunları arz ettik ki Kur'an-ı Kerim tilaveti için, Kur'an okumak için her şeyden önce batini ve ruhi arınma ve temizlik şarttır. İkincisi ruhi arınmanın yanı sıra zahiri temizlik de şarttır. Yani insanın boynunda gusül olmasın veya Kur'an-ı Kerim okurken abdestli Kur'an-ı Kerim okusun. Üçüncüsü <laughs> Kur'an-ı Kerim okuma için ister istemez insan ağzını, dilini kullanacak. Ağız temizliği, diş temizliği önemlidir. Dördüncüsü Kur'an-ı Kerim'i yüzünden okumak daha iyidir. Kur'an-ı Kerim <laughs> okumaya başlarken Euzu billahi recim <laughs> diyelim. Allah'a sığınalım şeytanın şerrinden. Altıncısı ise Qurani-Kərimi başlarkən bəsmlə gətirəlim. Bismillahir-Rahmanir-Rahimlə başlayalım Qurani-Kərimi oxumaya. Hattə rivayətlərdə şu yer almışdı ki, insan bir ayəti dahi oxumaq istərsə, <coughs> Auzu billahi minəş-şeytanir-rəcim cümləsini və Bismillahir-Rahmanir-Rahimi söylənməsi iyidir denilmişdi. 7-ci adabı tiravətdən şu idi ki, gözəl səslə Qurani-Kərimi oxuyalım. Hazreti Peyğambərdən hadis-i şerif naql eddi ki, Hazreti Peyğambər buyurur, hər şeyin bir zinəti var. Qurani-Kərimin zinəti və süsü isə gözəl səsdir. Gözəl səslə Qurani-Kərimi oxumaqdır. Yenə bu konu ilə əlaqəli <coughs> İmam Rıza alayhissalam Hazreti Peyğambərdən naqlən buyurmuşlar ki, Qurani-Kərimi səslərinizlə gözəlləşdirin. Çünkü güzel ses Kur'an-ı Kerim'in güzelliğinin artmasına sebebi, sebep olur. ahl i Beyt imamları kendileri de Kur'an-ı Kerim'i güzel sesle okumayı önemsemişler. İmam-ı Sadık aleyhisselam buyuruyor ki Kâne Ali yubnul Hüseyin aleyhisselam ahsenen nâsi savten bil Kur'an İmam Zeynur Abidin insanların içerisinden Kur'an'ı en güzel sesle okuyan birisi idi. Ve kana sakaun yamurun feyaqifun bi Bu sucular oradan geçerken imamın kapısının önünde dururlar ve imamın kıraatını, Kur'an okumasını dinlerlerdi. Və kənə Əbu Cəfər Əleyhissəlam əhsənən nəs səutan və İmam Məhəmmədə Bəqir də <coughs> səsi gözəl olanlardan birisi idi. İlahi əhlidə Qurani-Kərimi gözəl səslə oxumaya özən göstərmişlərdir. Əlbəttə şunu da arz edəlim ki, heç bir zaman gözəl səslə Quran oxumayı şöhrət amaçlı kullanmamak gərəkər. Allah Taala bir nimətdir insana bəxş etmiş Allah vergisidir gözəlsəz bu gözəl səsi səsimizin gözəlliyini göstərmə məqsədi ilə göstəririk üçün bunu kullanmamak lazımdır. Bəlkə Qurani-Kərim-in mesajının gönüllərə daha iyi oturması için, gönüllərdə taxt qurması için bir vəsile olaraq kullanmaq lazımdır. Bundan dolayıdır ki biz diyoruz ki Kur'an-ı Kerim'i okurken okuyacağımız o lehin, okuyacağımız tarz insanların gönüllerine okşayacak, gönüllerine hitap edecek bir okuma tarzı olması lazım. Hz. Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem'den soruluyor ki اَيُّ النَّاسِ اَحْسَنُوا bil بِالْقُرْاٰنِ Ya Resulullah insanların içerisinde en güzel sesle Kur'an okuyan kimdir? Kal men iza semi'te qira'atuhu ra'aytu annahu yakhsha Allah. Hazreti Peygamber cavabta buyurdu ki en güzel sesle Kur'an okuyan o kimsedir ki onun qiraatini, Kur'an okumasını duyduğunda onun <coughs> Allahdan korktuğunu, haşiyetle olduğunu sen düşünəsən anlayasın. Oxumasından onun kalbinin Allah'a teslimiyyətini hiss edəsin. Böyle bir qiraat sahibi insan ən gözəl səsə sahib insandır. Dolayısıyla gözəl səsdən məqsəd sadə səs gözəlliyi deyil belki o ses tonudur, o okuma tarzıdır, insanların gönlüne hitabet etmesidir. İmam Reza Aleyhisselam'dan <coughs> İmam Reza İmam Ali Aleyhisselam'dan naklen buyuruyor ki, İmam Ali buyurdu ki, Hazreti Peygamber'den şöyle duydum. İnni akhafu alaykum istihfafen bid-din ve bay'il hükm ve qati'atir rahim. وأن تتخذوا القرآن مزامير وتقدمون أحدكم وليس ب... وتقدمون أحدكم وليس بأفضلكم في الدين Hazret Peygamber buyurmuş ki ben korkuyorum endişeliyim ki sizler dini <coughs> hafife alasınız ee, ve hüküm vermede kadılıkta hüküm verirken e, o hükmü satasınız akrabalarla ilişkilerinizi kesesiniz ve Kur'an'ı gına ile okuyasınız, teganni edesiniz Kur'an'dan ve dinde öncülüğü olmayan kimseyi öne salasınız, toplumun önderi olan. Bu konularda buyuruyor, ben endişeliyim. Bilahare Kur'an-ı Kerim'i güzel sesle okumaya vurgu yapılmıştır. güzel səslə oxunmamızı istənilmişdir. Əlbəttə, gözəl səs oxurken əlbəttə diqqət etməyimiz lazım olan husus budur ki, gözəl səslə oxumamızı heç bir zaman dünyamız için vasilə etməməyimiz lazımdır. Dünyevi məqsədlər için Qurani-Kərimi gözəl səslə oxumaq doğru iş deyil. Gözəl səslə Quran oxuma hususunda yenə diqqət etməyimiz gereken bir digər husus hadislerde dikkat çekilmiştir buna. O da şudur ki diyor Kur'an-ı Kerim'i okurken haddinden fazla yüksek sesle okumayın. Yani bağırma derecesine gelmiş olmasın. Hz. Peygamber'den Ebu <laughs> Zer'e olan tavsiyelerinde şöyle cümle yer almıştır. Gal ya Ebu Zer Ahfiz sautaki indel cenaiz ve indel qital Kur'an Hazreti Peyğamber Əba Zərrə təvsiə edir ki, cənazəyə katıldığında savaçda və Quran oxurkən səsini biraz alça. Səsini çox yüksəltmə. Bu Hazreti Peyğamberdən (naxrədən) bir hadisə şerifdir. Yenə başqa hadislərdə şü var ki, insan <coughs> eə bəzə ayətləri, bəzi surələri yüksək səslə oxuması, səslə oxuması tövsiyə edilmişdir. Ən Əbi Cəfər aləyhissəlam qald: <coughs> "Mən qərə inna anzalnahu fi laylatil qadr yəcəru biha səuti kəna kəşahir sayfuhu fi səbilillah." və İmam Məhəmmədə Bağır aləyhissəlam buyurmuşlar: "Hər kim Qadir surəsini, İnna enzelnahu fi Leyletil Qadr surəsini səslə <coughs> oxursa kılıcını Allah yolunda çəkmiş insan gibidir. Və hər kəs ə, hadisin davamında buyurur, hər kəs bunu səssiz oxursa kendi qanına bulanmış Allah yolunda kendi qanına bulanmış insan gibidir. Və hər kəs onu 10 on kərə oxursa 1000 günahından təmizlənmiş olur. Burada bilahəre bu surənin səslı və səssiz oxunması ilə əlaqəli ilahi mücərafatı İmam Muhammədə Bakır aleyhissalam buyurmuşdur. Əlbəttə insan acəba ayətləri səslimi oxusun, səssizmi oxuması daha yeyidir? Bildiyiniz üzərə müstəhablarla bağlı şü var ki, insan müstəhab aməlləri, sünnət aməlləri, farz olmayan aməlləri Nə qədər gizli yaparsa, bir o qədər səvabı fazla olur. Bəs Qurani Kərimi necə yapalım? Ha, Hadislərdə şü var ki, əgər insan e, səslə oxuma ilə riyaya, göstərişə mübtəla olmayırsa, göstəriş üçün Qurani Kərimi səslə oxumuyorsa, təbii ki, tövsiyə edilmişdir ki, Tərcih edilən şudur ki, insan səslü olaraq Qurani-Kərim oxusun. Hətta bir takım hadislərdə şu yer almıştır ki, insan evdə Quran oxuyorsa, bir şəkildə səsinı yüksəltsin ki, evdəkilər duysunlar bu oxunan Qurani-Kərimi. En <laughs> Muaviye bin Ammar قال قلت لأبي عبد الله عليه السلام الرجل لا يرى أنه صنع شيئا في الدعاء وفي القراءه حتى يرفع صوته راوی diyor ki İmam <laughs> Cafer Sadık aleyhisselama bir kişi hakkında sordum ki o kişi dua ederken ve Kur'an-ı Kerim kıraatı yaparken Kur'an okurken sesli okumadığı sürece <laughs> bir şey yaptığını zannetmiyor. Yani sessiz okumaya alışkanlık edinmemiş, sessiz okuyunca sanki Kur'an-ı Kerim okumamış gibi oluyor. Fakat la bas. İmam buyurdu ki bunun sakıncası yoktur. İnne Ali ibn Hüseyin aleyhisselam kana ahsanan nas sautan bil Kur'an ve kana yerfa'u sautahu hatta yas يسمعه يسمعه اهل الدار وان ابا جعفر عليه السلام كان احسن الناس صوتا بالقران وكان اذا قام من الليل وقرا رفع صوته فيمر به مار الطريق من الساقين وغيرهم فيقومون فيستمعون الى قراءته. İmam-ı Sadık Aleyhisselam buyuruyor ki, İmam Zeynur Abdin insanlar içerisinde Kur'an-ı Kerim'i güzel sesle okuyanların en iyisiydi. Sesini yükseltirdi, yükseltirdi ki evdekiler okunan Kur'an'ı duysunlar. Yine İmam Muhammed Bakır Aleyhisselam da sesi çok güzel idi. Kur'an-ı Kerim'i güzel sesle okurdu. Ve gece, gecəli, geceleyin e, kalktığında teheccüd namazı için Kur'an okuduğunda diyor sesini biraz yükseltirdi ve yoldan geçen sucular özellikle durup imamın kıraatini, Kur'an okumasını dinlerlerdi. Bilahare Kur'an-ı Kerim'i e, sesle okumak tavsiye edilmiştir hadisi şeriflerde. Bu səsli oxumaq, gözəl səsli oxumaqla əlaqəli biz əslində 3 təné nöqtəyi söz konus etdik, onları özətlə arz edirik. Şü oldu ki, gözəl səsli oxurken məqsəd şudur ki, biz Qurani-Kərimin o ən gözəl mesajlarını, bu ilahi mesajı gönüllərə daha iyi otura bilməsi üçün, daha iyi ətki etməsi üçün gözəl səsi bir vasitə olaraq kullanalım. Yoxsa gözəl səslə məqsəd o səsimizin gözəlliyini başqalarına göstərmək amaçda olmamalı lazımdır. İkinci husus şu oldu ki, səsimizi haddindən fazla yüksəltməməliyik Qurani-Kərim oxuyarkən. Üçüncüsü isə bir şəkildə oxuyalım ki, evdəkilər duymuş olsunlar. Ailəmiz, çoluq çocuğumuz da oxunan Qurani-Kərimə duysunlar. Bunlar Qurani-Kərimi gözəl səslə oxunmaqla ilgili müxtelədir. 8-ci adab Quran tərtibi ilə ilgili, Qurani-Kərim oxunması ilə ilgili hadislərdə şu təbiri yer almışdı. Qurani-Kərimi tertil ilə oxuyalım. Tertib üzrə Qurani-Kərimi qiraət edəlim. ve Kur'an-ı Kerim'i <laughs> okurken hızlı okumaktan kaçınalım. Kur'an-ı Kerim'de bu o kadar önemli bir husustur. Kur'an kıraat ederken gözetmemiz gereken adab içerisinde o kadar önemlidir ki allah Teala Kur'an-ı Kerim'de <laughs> bizzat buna vurgu yapmış ve şöyle buyurmuş Ya eyyuhel muzzemmil Audu billahi mineşşeytanirracim Bismillahirrahmanirrahim Ya eyyuhel muzzemmil قم el <laughs> إلا illa qalilan أو abin منه قليلا أو زد عليه ورتل Ayet-i Kerime'nin ilk başında Hz. Peygamber'e hitaben buyuruyor ki gecenin büyük bir bölümünü kalk, daha sonra yarısını veya ondan azalt veya ona biraz artır yarısına ve Kur'an-ı Kerim'i tertil ile oku. tərtilil-i Qurana tərtilə həzreti peyğəmbərə tərtilə, yəni yavaş-yavaş, tanə-tanə Qurani-Kərimi oxunması istənilmişdir. Tərtildən məqsəd nədir? Tərtil yəni insan kəlim, kəlimələri ədâ edərkən, kəlimələri söylərkən yavaş və yerinə oturtaraq hərfləri söyləməsidir. Hədis-i <coughs> şəriflərdə tertilin özellikleri ile ilgili bir takım hususlara dikkat çekilmişti. İmam Musa Kazım aleyhisselam kendi babalarından şöyle naklediyor ki Hz. Peygamber şöyle buyurmuş allah Teala ki ayeti kerimede buyuruyor Müzzemmil suresi 1 ta 4. ayetler o ayetle alakalı ki allah Teala bu Kur'an'ı tertil üzere oku Hz. Peygamber şöyle buyurmuş yani Kur'an'ı izharit Onu kumlar gibi dağıtma. Dağını kum gibi kılma. Ve onu şiir gibi de hızlı bir şekilde okuma. Kur'an-ı Kerim'in şaşırtıcı özellikleri, ayetleri ve öğretileri üzerinde duraksa bir şekil oku ki Kur'an-ı Kerim'le yürekleri <laughs> değiştirebilesin. Hiçbir zaman surenin sonuna varma düşüncesinde olma. Bir an evvel bu sırayı okuyup bitireyim. Hiçbir zaman böyle bir fikirle, böyle bir düşünceyle Kur'an-ı Kerim'i hızlı bir şekilde okuma buyuruyor İmam Musa Kazım Aleyhisselam Hazreti Peygamber'den naklen. Bu hadislerde sıralanan tertille ilgili açıklamaları <laughs> üzerinde durduğumuzda şu hususlar belirginlik kazanıyor. O da şudur ki tertil şudur ki biz harfleri doğru bir şekilde eda edelim. Kelimeleri eda ederken netliğini kaybetmesin kelimeler. Net bir şekilde kelimeleri eda edelim. Harfleri bir kelimenin harflerini eda ederken dağınıklıktan kaçınalım. Biz cümlənin kəlimələrinə ədə edərkən dağınıqdan, dağınıqlıqdan kaçıran. Yəni o qədər yavaş demeyelim ki, bir insan cümlənin başındakı kəlmə nə idi onu unutmuş olsun. Hayır. Yəni kəlimələr arasında bir irtibat və eee <coughs> bitişikliyi qorumaq lazımdır. Tərtil ilə əlaqəli diqqət çəkiləcək hususlardan birisi şudur ki, ayetlerin anlamına dikkat ederek ayetleri okumak lazım. Okurken acele etmemek lazım, hızlı okumamak lazım. Amacımız şu olmasın ki biz bir an evvel bu surenin sonuna erişelim ve sureyi bitirmiş olalım. Bir ahre tertille Kur'an-ı Kerim'i okumaktan maksat şudur ki yani yüreklere daha iyi otursun okunan bu Kur'an-ı Kerim. Bu da o zaman olur ki insan okuduğu şey üzerinde düşünerek okursa karşı tarafta etki bırakır, gereken etkiyi gönüllere bırakmış olur. Nasıl Kur'an-ı Kerim 23 yıl zarfında tedrici olarak Hazreti Peygamber'e ve Müslümanlara indiyse, Kur'an-ı Kerim Evet, doğrudur. Hazreti Peygamberin kalbine bir defada inmiş. Ancak insanlara, Müslümanlara 23 yıl zarfında Kur'an-ı Kerim'in nüzulu tamamlanmış ise, Kur'an-ı Kerim'i okurken de bu tedriciliği gözetmek lazım. Nasıl nüzulu tedrici ve tertil ise, tertil ile olmuşsa, gerçekleşmişse bu Kur'an-ı Kerim'i okurken de o iniş tədriciliğini gözetelim ve yavaş yavaş okuyalım. Biliyorsunuz ki, <laughs> müşrikler Hz. Peygamber'e itiraz ediyorlardı ki, niye Kur'an-ı Kerim hepsi birlikte inmedi? Ve kâlel a'udu billahi minash-şeytanir-racim, bismillahirrahmanirrahim. Ve kâlel lezîne keferu, lâulâ nuzzil aleyhil Kur'anu cümleten vâhiden. müşrikler, kâfirler diyorlar ki, niye Kur'an bir defada hepsi immede Hazreti Peygamber'e kezalikel nusbitu bihi fuadake ve rattalnahu tartila. Allah Teala cevabında diyor ki, biz senin kalbini, gönlünü sağlamlaştıralım diye böyle yaptık ve onu tertil üzere okuduk sana. Yani تدriciliyi esas alarak bir okuma gerçekleştirdik ve bir indirme gerçekleştirdik sana. Kur'an-ı Kerim'in tertil üzere okunmasıyla alakalı dikkat ederseniz, Kur'an-ı Kerim'in yapısı buna musait bir yapıdır. Niye? Çünkü bildiğiniz gibi Kur'an-ı Kerim surelere bölünmüş, sureler de ayetlere bölünmüştür. Bu ayetlere bölünüş bizim tertül üzere okumamızı kolaylaştırıyor. Nasıl kolaylaştırıyor? Yani sen her ayeti okuduğunda orada biraz duraksayabilirsin ve onun üzerinde düşünebilirsin. Daha sonra öteki ayete geçebilirsin. Bu ayet ayet kılınması bize her ayetten sonra biraz duraksamamızı ve üzerinde düşünmemizi sağlar ve kolaylaştırır. Ymmüselemeden nakledilmiştir ki, Hazreti Peygamber sallallahu aleyhi ve, aleyhi ve sellem Kur'an-ı Kerim'i kıraat ederken ayet ayet kıraat ederdi. Yani ayet bittiğinde biraz durar, daha sonra öteki ayete başlardı. Elbette şunu da arz edelim ki, hadislerde bazı surelerin özellikle tertille okunması tavsiye edilmişti. Bazı surelerin tertille yavaş yavaş düşünülerek okunması istenmiştir bizden. Bu herhalde o surenin içeriğiyle alakalı bir durumdur. O surenin önemini bize bildiriyor ki bunlar yavaş yavaş okunması lazım, üzerinde düşünülerek okunması lazım. Onlardan birisi İhlas suresidir. Kale Ebu Abdillah aleyhisselam Yekre en yukre Kul vallahu ahad bir nefes vahid. İmam buyurur, məkruhdur. Yaxşı deyil ki, insan İhlas surəsini bir nəfəsə oxusun. Tərtilsiz yəni oxuma buyurur məkruhdur, doğru deyil. Hoşlanılmayan bir davranıştır. Qiraət adabı ilə bağlı yenə gözdətməmiz gərəkən və yaxşı müstəhab olan adablardan birisi şudur ki, biz arabca ləhnilə Arapça okuyuş tarzıyla Kur'an-ı Kerim'i okuyalım. Yani Kur'an kelimelerini telaffuz ederken, kelimelerin harflerini telaffuz ederken bir Arap gibi doğru bir şekilde telaffuz etmeye çalışalım. Onların okuma tarzını esas alalım. Hadislerde yine buna da vurgu yapılmıştır. En eslemi en abihe Anabi Abdullah alayhissalam qald ta'allamul arabiyya fa innaha kalamullah alladhi kallama bihi khalqahu wa nafaqa bihi lilma'din Imam Sadiqdan radi nahl diyor ki Imam Sadiq buyurmuş ki Arapçayı öğrenin çünkü o Allah'ın kelamıdır ki o dille Allah Teala o kelamla e, kendi mahlukatına hitap etmiştir kendi mahlukatı ile konuşmuştur. Biz bilahirə arapça oxuyuş tarzı ilə oxuya bilməmiz üçün istər istəməz təcvid ilmini bilməmiş lazımdı, öyrənməmiş lazımdı, hərflərin mahreçlərinə diqqət etməmiş lazımdı, hərflərin ədasına diqqət etməmiş lazımdı. Bunu həyata keçirmək üçün təcvid öyrənmənin yan-sıra insan arab qariilərinin Quran tərəatlərini dinləyə bilər və onlardan bu hususta yardım ala bilər. <coughs> Yenə İmam Sadiqdan buyurur: "Qal a'aribel Qur'an fa innahu arabiyun", yəni Qurani kələmi ərəfcə tarzda oxumaya çalışın, çünki Quran ərəbcədir. Əlbəttə şunu da arz edəlim ki, insan əlindən gələn çabayı göstərsin bu hususta. Əlindən gələn çabayı göstərsin bu qiraət hususunda. elinden gelen çabayı gösterdikten sonra allah Teala bunun gerçekleştirmiş olduğu o çabasını kendi katında kabul eder. Bir insan yaşlılığından dolayı, yaşı geçmiş dolayısıyla Arapça lehinle, Arapça tarzıyla Kur'an-ı Kerim'i okuyamıyor. Ve herhangi bir engelden dolayı bunu gerçekleştiremiyorsa, Arapça harfleri mahreciyle tarafuz edemiyorsa, diyor insan, yapabildiği kadarını yapsın. <laughs> Elinden gelen çabayı göstersin. Ondan sonra okuduğu o kıraati diyor allah Teala Arapça kıraat gibi kabul eder. İmam Sadık Aleyhisselam'dan son hadisi şeriftir okuyorum huzurlarınıza. Nakledilmiştir. Kal, kalen nebiyyü sallallahu aleyhi ve aleyhi ve sellem i̇mam Sadık aleyhisselam Hazreti Peygamber'den naklediyor ki inne rejulel a'cemi min ummeti le yekra'ul Kur'ane bi a'cemiyetin fe terfa'uhul melâiketu alâ arabiyye buyur ki ümmetimden Arap olmayan bir insan Kur'an okur kendi tarzı üzere oysa ki melekler onu Arapça tarzla okunmuş şekilde Allah'ın katına götürürler. Bunlar Kur'an-ı Kerim okurken gözetmemiz gereken tavsiye edilen hususlardır. Elbette yine bu bahsimiz yani tilavet adabı Kur'an-ı Kerim okurken gözetmemiz gereken adab bahsi inşallah yine devam edecek. Bu hususta yine gözetmemiz gereken nükteler var. Allah Teala Kur'an okurken hadislerde, Kur'an ayetlerinde sıralanan bu adabı gözetme başarısını hepimize ihsan eylesin. Allahu Teala Kur'an-ı Kerimle daha fazla münasiyet kurma başarısını hepimize ihsan eylesin, lütf eylesin. Kur'an-ı Kerimle öyle münasiyet kuralım ki hayatımızda İki yol arasında tercih etmemiz gereken zamanda Kur'an-ı Kerim'den bizi o durumda şaşkınlıktan kurtaracak ayeti kerimeyi bize ilham etsin inşallah. Esselamu aleyküm ve rahmetullahı ve berekatühü.